Azərbaycanda əmək pensiyaların indeksləşdirilməsi gözlənilir. Proses ötən ilin orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq aparılır. Orta aylıq nominal əmək haqqını isə Dövlət Statistika Komitəsi müəyyən edir. İndeksləşmə Prezident İlham Əliyevin sərəncamı ilə həyata keçirilir. Qeyd edək ki, ötən il dövlət başçısı pensiyaların indeksləşməsi barədə sərəncamı fevral ayının 10-da imzalayıb. Dövlət Sosial Müdafiə Fondunun sədri bir müddət əvvəl pensiyaların 10,8% indeksləşdiriləcəyini gözlədiklərini bildirib. Dövlət Statistika Komitəsi hələlik ötən ilin orta aylıq əmək haqqı məbləğini tam açıqlamayıb. Komitənin açıqladığı məlumata görə 2023-cü ilin ilk 11 ayında orta aylıq nominal əmək haqqı əvvəlki ilin eyni dövrü ilə müqayisədə 11% artıb, yəni ötən ilin 11 ayında artım 11,2% olub. İndeksləşdirmə dekabr ayının nəticələrinin açıqlanmasından sonra bu rəqəmə uyğun aparılacaq. Görünür Dövlət Sosial Müdafiə Fondu ötən il orta aylıq əmək haqqının 10,8% artdığını gözləyir. Güman edilir ki, orta aylıq əmək haqqının nə qədər artdığı tam məlum olduqdan sonra dövlət başçısı bununla bağlı sərəncam imzalayacaq. Beləliklə, pensiyaların təxminən 11% artacağını gözləmək olar. Bəs əmək pensiyalarının artımı kimlərə şamil edilməyəcək? Prezidentin ötən il və daha əvvəllər imzaladığı sərəncamlarda indeksləşdirmə əvvəlki ilin sonuncu günü daxil olmaqla həmin il pensiyaya çıxanlara şamil edilib. Yəni, bu ildə indeksləşdirmə 2023-cü ilin 31 dekabr tarixinədək pensiyaya çıxanlara aid olacaq. 2024-cü ilin yanvar ayında əmək pensiyasına çıxan vətəndaşların pensiyasında artım gözlənilmir. Bu il yanvar ayında pensiyaya çıxan şəxslərin əmək pensiyasında indeksləşdirmə gələn ilin əvvəli həyata keçiriləcək.